30 dəqiqə ərzində həm pratik, həm də çox ləzzətli pendirli ıspanaqlı börək hazırladım. Çölü xırçıltılı, içərisi isə yumşaq olan bu börəyi siz də hazırlamalısınız. Sousu üçün 1 stəkan qatıq, yarım stəkan duru yağ, 1 ədəd yumurta, çay qaşığının ucunda duz əlavə edərək qarışdırırıq. İçlik üçün keşniş, şüyüd, ıspanaq, göy soğanı doğrayırıq. Göyərtilərin miqdarını açıqlama hissəsində daha ətraflı şəkildə qeyd edəcəyəm. Üzərinə zövqə görə duz və istiot əlavə edirik. Əgər istifadə etdiyiniz pendir çox duzlu olacaqsa duz əlavə etməyə bilərsiniz. Pendirimizi də hazır edib bir kənarda gözlədirik. Börəyin hazırlanmasında iri lavaşlardan istifadə etdim. Lavaşın orta hissəsindən biraz sos əlavə edərək hər tərəfli şəkildə yayırıq. Daha sonra göyərti qarışımından orta hissəsindən biraz əlavə edirik, üzərinə isə pendirlərdən. Sonda isə rulon halında bükərək əvvəlcədən yağladığımız soba listinin içərisinə yerləşdiririk. Ümumilikdə 10 ədəd lavaşdan istifadə etdim. Sosun qalan hissəsini də hazırladığımız börəyin üzərinə əlavə edirik. Sonda isə 1 ədəd yumurtanın sarısını əlavə edirik. Zövqə görə çörək otu və küncüt əlavə edərək əvvəlcədən isidilmiş 180 dərəcəli sobada üzəri qızarana kimi bişiririk. Belə ləzzətli börəyə heç kəs yox deyə bilməyəcək. Siz də mütləq sınayın. Hələlik!